Dediniz ki, bəzi qaydaların aradan qaldırılması üçün bəlkə də bir neçə ay gözləməliyik. Dedik, üçüncü dalğanı yaxşı keçdik. Bəs həmin dövrlər ərzində dördüncü dalğa gəlsə nə edəcəyik? Zənnimcə, dördüncü dalğa bəzi ölkələr üçün ola bilsin ki, aktual olsun. Zənnimcə, Azərbaycan bu məsələdə kifayət qədər qorunacaq. Ümumiyyətlə, bilirsiniz, artıq dalğa söhbətini bitirmək lazımdır. Elliklə peyvənd məsələsinin üzərində istiqamətlənməliyik. Hökumət zaten bu məsələdə düşünür. Görürsən ki, peyvənd məsələsini həll etməyə çalışır. İndi Azərbaycanda peyvənd istehsalına çalışırlar. Çünki koronavirus bu il, 2 il, 3 il, 5 il deyil, daha uzun müddət sürəcək. Yəni, ən azından koronavirusun qorxusu və peyvəndi məsələsi uzun müddət sürəcək. Ona görə də valyuta ehtiyatlarını xaricdəki o şirkətlərə xərcləməkdənsə, Azərbaycanda peyvənd istehsalının artıq tənzimlənməsi daha vacibdir. Məncə, belə məsələlərin üzərində düşünmək lazımdır. Dördüncü dalğanın Azərbaycanda olsa belə çox yüngül olacağını düşünürəm.